gelmiş. Sağ olun. Çok sağ olun sizi görmeyene. Nasılsınız, iyisiniz? Sağ olun, her şey yaxşıdır. Maşallah. Her şey yaxşıdır. İşler yaxşı gelir. İyi maşallah. Çok sağ olun ki gelmişsiniz. Biz çok yüksek kıymetlendiririk. Növbəti həmrəylik, dayanışma təzəhürüdür. Zaten əziz qardaşım Sayın Cumhurbaşkanı dediği kimi, Türkiyə her zaman Azərbaycanın yanındadır. Ve bu dönemde de birliğimiz daha da möhkəmləndi. Bildiğiniz kimi indi, vətən müharibəsi gedir, yaxşı nəticələr var. Bir çox şəhərlər, kəndlər işğalçılardan azad edilib. Demək olar ki, hər həftə Azərbaycan xalqına bu haqda məlumat verirəm və bugün də yeni kəndlərin işğaldan azad edilməsi xəbəri veriləcəkdir. İlkin məlumatlar gəlibdir. İnşallah sona qədər bu haqlı davamızı davam etdirəcəyik. İşğalçılarını torpaqlarımızdan qovacaq. Türkiyə ilk saatlardan bizim yanımızda olduğunu bəyan etmişdir. Hörmətli Cumhurbaşkanı, əziz qardaşım çox açıq bəyanatlar vermişdir ki, Türkiyə hər zaman Azərbaycanın yadındadır. Və Azərbaycan tək deyil. Bu çox önəmli bəyanatlar idi və bizə əlavə mənəvi dəstəyin göstərilməsi bir daha Türkiyə-Azərbaycan birliyinin təzahürüdür. Və biz sizinlə bərabər hükmətli Binali Bey bu tarixi birlikdə yaşamışıq. Yaxşı bilirik ki, nə qədər böyük səylər göstərildi. Türkiyə-Azərbaycan daha da bir-birinə yaxın olsun. Çox önəmli projələr. Sizin də rəhbərliyiniz Bakı, Tbilisi, Kars dəmir yolunun həyata keçirilməsi layihəsi onların sırasında önəmli yer tutur. Digər layihələr və bundan sonra da olacaq. İnşallah bundan sonra da uğurlu işbirliyimiz davam edəcək. Sizə bir də təşəkkürümü bildirirəm. Bilirəm ki, sizin səfəriniz bizə həmrəylik, dayanışma, dəstək göstərmək mənasını daşıyır. Buna görə də çox minnətdaram. Çox təşəkkür edirəm. Değerli Başkan, öncelikle dün beraberdik Sayın Cumhurbaşkanımızın selamını size iletmek istiyorum. Malum birkaç gün önce İzmir'de bir büyük felaket oldu. Ben onu aradım, başsağlığı verdi. İzmir milletvekili olmam dolayısıyla da olayın ilk anından beri oradaydım. Arama kurtarma çalışmalarını, vatandaşlarımızın sağ olarak kurtulması, yaralıların tedavisi için büyük gayret gösterdik. Cumhurbaşkanımız da geldi. O da gerekli talimatları verdi. Efendim tabii Türkiye olarak biz Azerbaycan'ın bu haklı davasında başından beri hep yanındayız. Haydar Aliyev Beyefendi'nin iki devlet, bir millet anlayışını o gün bugün devam ettiriyoruz. Biliyoruz ki bu Karabağ meselesinde siz yerden göğe kadar haklısınız. Esasında burada bir savaş yapılmıyor. Burada sadece işgalciler temizleniyor. Azerbaycan'ın yaptığı 27 yılı bulan bu işgalden bu bölgelerin azatlığının sağlanması, bunun içinde gece gündüz büyük bir vatanseverlik örneği göstererek her gün destanlar yazıyorlar. Az önce gelirken yine bir haber düştü. Bir uçak düşürmüşler. Sonra xatirə şəkilləri çəkdirildi. Türkiyənin keçmiş baş naziri Binəli Yıldırım dövlətimizin başçısına xatirə hədiyyəsini təqdim etdi.
Milliyetçi Hərəkət Partiyasından Türkiye Parlament Fraksiyasının sədri Celal Adan, Milliyetçi Hərəkət Partiyasının rəhbəri Dövlət Baxçalının adından xatirə hədiyyəsini Prezident İlham Əliyevə təqdim etdi.